kendimiz de seyrederim. Sana prezident, siz gören boya gelin. Gelin ben size harada pis yerler var oraları göstereceğim. Güllü çiçekli yeri size göstermesinler yalanlan. Güllü çiçekleri yerler göstermesinler. Beni kimi sözünü deyen adamlar sallar dama, badvala sallar, ağzını bağlayırlar ki prezident gedenden sonra açıp bırakacaklar. Belki yalandı. Dəfələrlə müraciət eləmişik, ərzələrlə sizin ünvanınıza ərzələr yazmışıq. Hası gəlib çatıbdır? Heç biri. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Goranboy rayonu Xoylu kənd sakinləri evlərinin yaxınlığında quraşdırılmış işıq dirəklərindən şikayətçidirlər. Vətəndaşlar qeyd edir ki, bu dirəklər 10 min voltluq elektrik ötürücü naqillərə sahibdir, qəzalı vəziyyətdədir və hər an evlərinin üstünü aşaraq fəlakətə səbəb ola bilər. Onlar dəfələrlə aidiyyəti qurumlara məsələni bildirdiklərini və heç kimin maraqlanmadığını bildirirlər. Ev sahibi Ənvər oğlu, gəlin buyurun, Xoylu kəndindən. Bizim problemimiz, bax bu 10 minlik xət, bax buradan, bax ağzı o yüzden bəri, bax buradan belə gəlir. Bak bu stolpalar hamısı bak bu tane. Ayaqdan başa kadar çürüyüb. Çat gedib. Görsünüz oradan ne, o koşa stolpada o xat. Ne kadar sürüçüb o öbür tarafa gedib. Bunun dibine su dəydikcə o sürüçür. Bu ev, həm evə təhlükəlidir. Həm də indi sizə göstereceğim o öbür tərəfdə də. Bak bu biri, bu qonşumun evidir. O öbür tərəfdə də. Koşa stolpanı qələmiyyə çəkib bağlayıblar. Dəfələrlə müraciət eləmişik. Ağaca bağlayıblar. Ağaca bağlayıblar, darangıya. Dəfələrlə müraciət eləmişik. İcra nümayəndəsinə də, Gərənboy rayon Xoylu kənd icra nümayəndəsinə, Tofiq müəllimə, Quliyev Tofiqə müraciət eləmişik. Gəlib baxıbdılar. Elə deyirlər ki, bilsən nətər, bir düdük verib gedirlər ki, düzələcək. Amma düzəlməsini görmürük. Azər İşıq'a da müraciət eləmişik. Gərənboy rayon İşıq İdarəsinin müdürünə də müraciət eləmişik. Dəfələrlə gəlib baxıblar. Deyirlər burada təhlükə yoxdur. Nətər təhlükə yoxdur? Sabahların bu işıq dirəyi uçanda 10 minlik, yəni təhlükəli xətt. 10 minlik xətt aşandan sonra təhlükəsini özünüz bir qəşək hiss edirsiniz ki, nə nəticə verəcəkdir. İndi gedək orada da, o bir xətti də göstərəcəm, qoşa stolpa. Elə oranın onun arasında ardaca 50-60 metr fərq var. Onu da darangıya bağlayırlar. Qələmədir, qələmə. O da çürüdü, getdi. O da çürüyəndən sonra açacaq biz tərəfə. Yəni bizim də az köpə şox. Bu demək təhlükədədir deyirsiniz. Təhlükədədir, əlbəttə ki, təhlükəlidir. Biz müraciət edirik devletimizin başçısına, cənab prezidentimizə İlham Əliyevə. Yəni bizim güvən yerimiz prezidentimizdir. Prezidentimizdən başqa heç kimə güvənmirik biz. Əlavə heç kimə. Dəfələrlə müraciət eləmişik, heç kim baxmır axı bu şikayətə. Deyir, bilsən nə deyir? Deyir, bu. Deyir, bu yıxılsın. Nəsə problem olsun, gəlsin evinizdə uşağınız, ailəniz qırılandan sonra gəlib biz bunu nəzərə alacaq. Buna baxın da, indi nə qarmalıyıq biz? Ayrı kimə müraciət eləməliyik? Bizə dənə ümidimiz qalır cənab prezidentimizə. Yalnız bizim səsimizə səs verən möhtərəm prezidentimiz olur, ali baş komandanımız olacaq. Vəssalam. Ayrı heç kimə. Bizim icra nümayəndəsi də, Gərənboy rayon işıq idarəsi də, icra başçısı da, hamısı. Hamısında xəbər var. Hamısında xəbər var, hamısını da müraciət eləmişik. Heç hansı yaxasını kənara çəkməsin ki, bundan bizim xəbərimiz yoxdur. Hamısını da müraciət olunubdur. Hər kəsin xəbəri var, hər kəsin. Gəlib baxırlar da, deyir, bu da nədir? Çatdı, yıxılacaqdır. Çəkib obisi kimi, deyir, şeyə bağlayacaq, storbeyi bağlayıb, qutaracaq. Mən Orcova Elza Rüstəm qızı. Kəlbəcər rayonu qamışdı kəndi. Problem belə budur göz qabağındadır. Söhbət bu istolpadan gedir. Evimdə unuyanda ucu çökənibdir. Mən gəlib Gərənboy rayonda məskunlaşmışam. Öz ələməyimlə ev tikmişəm. Qaşqına hörmətləri budur ki, gətirib evin böhrünə diriblər, qoy uçduğun qaşqını da burada yandırsın. Qaşqından başqadan neçə dənə evlər var burada.
Oğlum gedib, neçə dəfə ərzə yazıb, şəkilini çəkib aparıb. Baxmayıblar. Burada icra həkiminə, hamısına müraciət eləmiş. Heç bir baxmayıb. İnanan yoxdur. Deyirlər, biri zatdan gəlmişdi, Dəlməmməddi də. Ma deyir, get hər yer versən bir. Mən vecmə də. İndi vecmi sağa göstərəcəm. Da bizim inancımız möhtərəm prezidentimizə qalıb. Ona özümü tutub müraciət edirəm. Umudumuz səndə qalıb. Bu haqda bir ölçü götür. Erməni atı dirək uzunuzdan. Gecə yürüb stol pandirinə, diyorum, aşıftı mı? Külək əsir, gecə yürürəm stol pandirinə, görürüm, aşıftı mı? Ben belə şey olar, bu nə yaşamaqdır? Qaşqına belə hörmət eləyərlər. Öz ələməyimlə titmişəm, ev, heç kimlə nə ev almamışam, nə kömək istəməmişəm. Mən Quliyev Zaman Ənvəroğlu, özüm birinci qrup əlləm. Qarabağ döyüşlərində iştirak eləmişəm. Bura mənim qardaşımın evidir, gördüyünüz kimi. Bu 10 minlik bu naqilləri buradan çəkibdilər. O vaxtı kəndimizdə kabelləşmə sistemi gedəndə. Bunlar bu kabelləşməni düzgün aparmadılar. Belə düzgün aparmadılar ki, bura kənd ailələrindir. Mənim qardaşım da bura təzə köçübdür. Təzə məhlələr salır bura. Gətdilər burada transformatoru bura qoydular. Bu 10 minlikdə buradan çəkildi. İndi gördüyünüz kimi çəkiliş aparırsınız. O 10 minlik görürsünüz də, bax bu Kəlbəcər qaşqınıdır. Evin üstünə aşır. Bax bunu da görürsünüz, nasiyaşka verilib bura qələmə ağacına bağlanıbdır buradan. Bunların ofisində bax bu küçənin hamısı təhlükədədir. Hamısı da təhlükədədir. Bu insanların prezidentə olan inamını, Mehriban xanıma olan inamını hamısını itirirlər. Bunu kim itirir? Goranboy rayonunun gödən yırtanları. Çünki Goranboy rayonunda cənab prezident məmur özbaşınalığı türyan edir. Türyan, bilin bunu. Bizim sizə olan inamımızı itirirlər. Valla, bu çox bir yerdədir, tək bizim kətdə deyil. Sizə olan inamımızı itirirlər, cənab prezident. Bax, bunu siz bilin. Biz sizi çox istəyirik. Siz devlətimizin başçısısınız. Amma heç olmasa Goranboyda gəlsinlər, görsünlər bu məmur özbaşınalığını, heç olmasa bu camadın qaydına qalsınlar. Görürsünüz, müharibə olanda bizi kimi kaçıbların balaları getdi. Kim getdi? Ha? Canını qurban verən, şəhid olan, özünü itirən. Mən böyünkü gündə birinci qrup əlləm. Ay, cənab prezident. Camadın kənc ailədirlər. Siz gözləyirsiniz ki, ay, Goranboy məmurları. Bu 10 minlik naqillər qırılsın, tökülsün camadın evinə. Camadın balaları qırılsın. Məndə qaz xətti gedir. Hansı... Erməni bir tərəfdən qırsın, siz bir tərəfdən qırasınız. Olmaz axı bu. Hamınız dillənəndə öz suçunuzu irəli çıxardınız, biz beləyik. Siz nə işlər görürsünüz? Heç bir iş görmüyorsunuz. Prezidenti inandırırsınız. Bir sözlə qardaş, bizim müraciətimiz yenə prezidentimizədir. Düzdür, deyəndə deyirlər ki, prezident gəlibsə iş görəndə öl. Prezident kimə inanır? O qoyduğu məmurlara. Rayonda o prezidentə inamsızlıq gətirən məmurlara. Biz də prezidentimizə inandıq. O da gödən yırtan məmurlar. Sizə inamsızlıq gətirən məmurlar. İnanmayın onlara. Bizi kimi kasıblara, vətəni sevən oğullara inanın, ay cənab prezident.